Amina Yusuf kızı aktrisa Azerbaycan Respublikasının xalq artisti. Amina Yusuf kızı 24 sentyabr 1936-cı ildə Bakıda doğulub. Hələ məktəb yaşlarında ikən Gənc Tamaşaçılar Teatrında bir çox maraqlı çıxışları ilə yadda qalıb. Dram Teatrında 1974-cü ildən Azərbaycan Film Kino Studiyasında çalışıb. Azərbaycan Film Kino Studiyasının nəzdində fəaliyyət göstərən kino aktyor teatr studiyasında fəaliyyət göstərmişdir. Dublyaj səsləndirmə sahəsində də fəaliyyətləri mövcuddur. Bədii qiraət ustası kimi tanınır. Axındov adına Pedagoji Rus Dili və Ədəbiyyatı İnstitutunu bitirmişdir. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrına, Azərbaycan Milli Dram Teatrına aktrisası olmuşdur. Rolları Qulu, Anacan, Səbirə Son Məktub, İsmailov, Humay, Coşkun, Səməd Vurğunun eyni adlı poeması əsasında Ülkər, Söz Yarası, Rəsulov, Əli Aman, Ana Tarla, Çingiz Aytmatov, Esi, Şeytanın Şagirdi və s. 1974-cü ildən Azərbaycan Film Kino Studiyasına işləyir. Şərihli Çörək, Sən Nə Üçün Susursan, Bizim Küçənin Uşaqları, Musiqi Müəllimi və s. filmlərdə televiziya tamaşalarında çəkilmişdir. Azərbaycan SSR əməkdar artisti 1 dekabr 1982-ci ildə Cəfər Cabbarlı mükafatı, 2010-cu ildə Şöhrət Ordeni Azərbaycan 14 sentyabr 2016-cı ildə layiq görülmüşdür.